Astarada ağır yol qəzası baş verib. Qəza nəticəsində velosiped sürən şəxs ağır xəsarət alıb. Hadisə rayonun Səncərədi kəndi ərazisində qeydə alınıb. Rayon sakini Təyyar Həbibovun idarə etdiyi VAZ-2105 markalı avtomobil velosiped sürən 31 yaşlı Ramil Məmmədini vurub. Xəsarət alan Ramil Məmmədi ağır vəziyyətdə xəstəxanaya aparılıb. Xəstəyə zəruri ilkin tibbi xidmətlər göstərilib, reanimasiya şöbəsində yerləşdirilib. Yaralının vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı Astara rayon polis şöbəsində araşdırma aparılır. Rövşən Almazoğlu, Fidan Səfər, Space Xəbər, Astara.